Salam aleyküm hürmetli izleyiciler, kanalımıza hoş geldiniz. Bu hafta sizler için sabırsız kuş pazarı gelmişik. Burada olan kuşların kıymeti sizler için maraqlanacak. Zahmet olmasa videonun axıra kadar izleyelim. Sizler için həyat çəkişləri edirik. Həyat çəkişlərini həmin videonun axıra koyuruq. İnşallah ki yeni videomuz olacaq. Yani Tempion Qasım'ı çəkiş eləmişik. Qasım videosu olacaq. İnşallah üçün dünyaya ilk paylaşarıq. Sizler de onu izleyəsiniz inşallah. Videonun üstündə, yəni ad qismində diğer kanalımıza etiketleri. Həmin kanala da abunə olaq. Abunə olmağı unutmayaq. Zəhmət olsa videonu izleyen her bir kez videomu beğensin. Sizden çok çok xahiş edirik videomu beğenin. Çünkü izlenen video beğeni çok zayıf, dəhşətən zayıfdır. Şərhlərinizi yani yazın, öz fikirlərinizi şərh bölməsində bildirin. Keçək istəyir üçün qiymətləri maraqlanaq. Salam aleyküm, hörmətli izleyiciler. Gördüyünüz kimi yeni üzvü sifarişlerimiz gəlibdir. İsteyenler olsa videonun üstünde nömrəmizi görürsünüz. Həmin nömrəyə əlaqə saxlaya bilərsiniz. Göyərsinlər üçün, toyuqlar üçün, papuqaylar üçün. Yəni baladan kesme üzvləri də var. Böyükdən qabaqda gördüyünüz bunlar baladan kesme üzvləridir. Bunlar da böyükdən kesme üzvləri gördüyünüz kimi yani böyük quşlara gedir. Onlar da açılıb bağlanan həm balaya həm böyüyə gedir. İsteyenler olsa yani minimum sifariş 50 ədəddir. Türkiyədən gəlir. 10 gün, 12 gün müddət ərzində, 15 gün müddət ərzində belə deyək çatdırılır. Yani sifarişler önceden yani götürülür belə deyək. İnşallah ki isteyenler nömrəmizə əlaqə saxlasınlar. Salam aleyküm. Kuşlarımızın qiyməti nədir? Günlər 10 manatdır. Göyər şeyləri 15 manat. Yerdə qalanlar 5 manat. Boynucular 10 manata. Evet, 3 dənə boynucudur. 3 dənə boynucudur. Göy neçə dedin? Göy 15 manat. 15 manata. Gözlərdə şüşə. Hamısı şüşə olan quşlar. Bizlər 5 manatdan. Çillər var. Çillər var burada. Çillər 5 manatdır. 5 manatdan. Çillər 5 manatdan. Bir dənəsi 5 manatdan. Qadar olsun. Telefonun kıymetleri nedir? Var 20'ye, var 15'e, var 10'a. 20'ye, 15'e, 10'a. Mesela 20'ye hansıdır? 20'ye bak sarı. Sarı çap. 15'e bak o karabaş. 15'e karabaşdır. 20'ye bak kaldı 5'e. Var 5'e bak o kadar. Maşallah sana kadar var. Var 5'e bak. Nömrə deysin satmak için? Bazar olsun. Bayanlar da bunlar, şişmanlar. Neçə don şişmanlar? 135'e. 135 manata. Lələhlər? Lələhlərin cüti 20 manata, ağbaş 15 manata. Cüti 20 manata bunlardır. Ağbaş 15 manata. Nömrə deyirik? Bəli, bəli. 050. 050. 968. 1018. 1018. Bundan əlavə quşlar da olur da? Bəli, bəli. Kimi istəsən, zatar da təşvik. Salam qardaş. Mən dekorativ quşlar qrupunun rəhbəri Mirdavud Ağdamlı tanıyanlar tanıyır. Buradan üzümü tutub bütün göyərçin saxlayan şəxslərə, qardaşlara demək istəyirəm ki, hər heyvanın öz qiyməti var. Xahiş edirəm, bu gəlin. Bu heyvanı urvasız eləməyəyin. 100 manatlığın 20 manata indi kimi ki tutur eləyir, yəni satmağın adı da yoxdur. Belə də qardaşım, dekorativ quşlar qrupum var, yəni qoşulmaq istəyənlər buyurubla əlaqə nömrəmi dedim, yazdım. Buyurubla narahat edə bilərlər, hər birisin yəni dəvət edərəm. Çox sağ ol, var ol. Bunların qiymətləri nədir? Bunların qiymətləri 5-10 manat. Bir dənə bu 15 manat. Hansı? 15 manata 5-10 manat. Sildoş qəşək da 4 sil. Sarı da bizim sarılara oxşuyur. Nömrə deyəsiniz atmaq üçün? 051. 051. 508. 508. 4599. 4599. Hara quşlardır bunlar? Hazır olsun.
şey ağlar var maşallah olsun. Bundan kıymet nedir? 5'ten 6. 5'ten 6'da. Maşallah olsun. Ne kadar kuşlar var hakikaten. Toz kuyruk süperdi. Ağlarımız ne Selvi Sağ? Ağlar 20-30. Maşallah olsun qəşəng ağlardı, sıfır ağlardı. İndi qruplar neçədir bunlar? Maşallah çox iri quşlardır, həqiqətən. Super quşlardır, iri quşlardır, ayaqları da hündürdür. 30-a 40-a. Nömrə demirik də. Bazar olsun. Problem yoxdur, çillər var qəşəng. Qiymətdə nədir bu? Aşağı yuxarı. Üz yuxarı neçə kimi? 4, 5, 10, 15. 3'den 15 ekimi. Hazır olsun. Yağ başımızın kıymeti nedir? 15 maaş, 20 maaş. Maşallah olsun, 15 maaş, 20 maaş. Birin kuyruğu göydü, birinki ağdı. İki tane göydü, bir tane ağdı. Ha, o da göy var bir tane, maşallah olsun. Çok kaşık uçtur. Beyin nesil yoksa belki bekledin mi? Beyin nesil. Allah bereket versin sana. Sağ ol. Ebreşler neyse de be? Ebreşler onlar 5'er bu ona. 5'e, 10'a, çiller 5 maaşa. Qaralar neçədir? Qaralar 5 maaş, bu 20 maaş. 20 maaş boynu güllü. Kişizənib orada. Hə, neçə? Neçə tüyüdür o? 19. Maşallah olsun, 19 tüyüdür. Ağlarımız neçədir bə? Qaralar 5 maaş. Ağlar, ağlar. Ağlar 5 maaş. 5 maaş. Nömrə deyil satmaq üçün? Hə? Nömrə deyil satmaq üçün? Hədi, 050. 050. 500. 500. 14.40. 14.40. İstəyən olası ələqə saxlasınlar. Hala quşlardır bunlar? Şivala. Şivalana salamlar olsun. Neçədir quşların qiymətdə? Dur, 5 manata var, 4 manata var. 5 manata, 4 manata, 10 manata. Hər gün nişanlı, hər gün rəhbədə quş var, belə deyim. Adanalı neçədir daha, Adanalılar? Adanalılar. Sütü 20 manata. Sütü 20 manata. İçin Adana'dır. Boynu güllü neyse bu kırmızı? Ne? Çöy boynu, kara boynu güllü. 15 maaş. 1 lirası 15 maaş çöktüler. Abiniz oydular daha değil. Pazar olsun da. Pazar olsun, pazar. Nömrə deysen satmak için. Nömrə deysen satmak için. De. 567 37-27 537-37-27 MVM'nin isteyen orası alaka saklasınlar. Pazar olsun. Neyse de ebreşimiz? Ebreşimiz 6 maaş. Boyuncu ile? Boyuncu 8 maaş. O birisi bala 8 maaş, 5 maaş, ebreş 6 maaş. Bu birisi ağla neyse de be? Bu da bu ağımız neyse de? Bu da 6 maaş. 6 maaş. Pazar olsun. Nömrə var? Nömrə bəli var. De. 10.70 500 desə? 592 15 16 Başar olsun. Qiymətləri nədir bu ağlarımızda? Qiymətləri, ağların. 5 manat, 6 manat, 3 manat, 10 manat, hər cür qiymətə quş var. Hər qiymətə var. Nömrə deyirsiniz? 070 605 16 13 070 ne istiyorsan onu saraka saklasınlar. Pazar olsun. Ara kuşlar mı bunlar? Ara kuşlar mı? Safkoz Ramazan. Kıymetler nedir bunlar da kardeş? Bir tanesi 5 manattan. Bir tanesi 5 manattan.
Her türlü kuşlar. Nömrə deyilsin satmaq üçün? Bazar olsun. 85. Kırmızı çilə neysədir? Çilə 3 manat. 3 manata bir dənəsi. Boynu gülü neysədir? 5. 5 manata. Nömrə deyilsən? Satmaq üçün nömrə deyilsən? Bazar olsun. Neçədir qarabaşlarımız? 1 dənəsi 6 manata. 1 dənəsi 6 manata. Balalar da var, böyüklər də var. Nömrə deyilsən satmaq üçün? Bazar olsun. Maşallah olsun, qəşəng əmrəklər var. Əmrəklər istəyədir. 10 manat əmrəklər. Allah kəməz. Çin neçədir ha? 5 manata. Kırmızılar? Süt 15 manata. Yeni quyruqlardır. Nömrə deyilsən zahir satmaq üçün? Bazar olsun. Neçə ucu səpimiz? 5 manat. 5 manat. Ağla neçədir bə? 4-dən, 5-dən, 3-dən. 4-dən, 5-dən. Əbrəş mi deyim, çil mi deyim? 5 manat. 5 manat da. Nömrə deyirsiniz? Bəli, 055. 055. 704. 704. 2022. 2022. Hara quşları bunlar? Sulutəpə. Sulutəpə. Bazar olsun. Kırmızı səpimiz neçədir? 10 manat. 10 manat. Ağlar? Ağla qaçsan, ağla neçədir? Adam çəkmirəm, narahat olma. Bozquruq neçədir? 5 manat. 5 manat. Pavilyonla birini neçədir? 5 manat. Bir dənəsi 5 manat. Nömrə deyil satmaq üçün? Bazar olsun. Aha. Boğazını təmizləyirik. Tıxbıxı. Tıxbıxı təmizləyirik. Ay sağ ol, bax. Qaldırdım belə. Ağzını açsın. Tüküyü belə. Şapanı yapışırdı. Geçə şapanı. Aparın sənə boğazına belə fırlatırsın. Fırlatdın, çıxartdın. Tullar onu. Bəlğəndir də orada çıxdı. Ha. Sonra belə sən tutursan. Bax buradan hava çıxmasın. Bir dən belə eləyirsən. İçəri. Ağzına. Getdi, çöp götürür də pıxı. O buğdan üstündə şey olur, qabıqlı ya. Ondan olur. Yendirmə, yendirmə! İşinə bıraxın, deyim. Mən çəkimlə qoyayım. Sağ olasın, oğulsuz. Maşallah olsun, böyle kuşlarımız var. O sarı 5 litredir. 5 manat. 5 manat. Qına bir dənəsi 5 manatda? Hə, var 5-ə. Hamısı. Bir dənəsi 5 manatdan çəf var qəşəng. Maşallah. Qoşa çəkildi də belə deyə. Bu quşların qiyməti nədir? 4 manat, 5 manat. 4 manat, 5 manata. Çillər var qəşəng. Quşlarım sizlərə. Varsa, 2 manat, 3 manat, 4 manat da buradadır. Başqa quşlar da olur həyətdə. Nömrəmizi deyək. 050 339 1733. İstəyiniz əlaqə saxlasınlar. Ünvanda sum qayıtdı. Bazar olsun. Sağ olun. 070 671 1384. Optimal götürən olsa aşağı yeri var, belə 1-5 manatdandır. Optimal götürən olsa 4 manatdan. Belə 1-5 manatdandır. Qarabaşlar var içində, çinlər var, ağ var, qaralar var, əbrəşlər var, hər bir şey var içində, gördüyünüz kimi. Orada da əbrəşlərin biri 20 manatdan. Qarabaş 20 manatdan. İstəmir olsa həmin nömrə aiddir, əlaqə saxlaya bilərsiniz. Nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qaraquyruq olmaq. Bazar olsun. Neçə boyu güllərimiz? 10 manat. Bir dənə 10 manat. Ağlar neçədir? Ağlar 10 manat. 10 manatdan. Qırmızı boyu güllə 10 manat. Qabr 10 manat. Ay maşallah olsun. Bir dənə 10 manatdan da belə deyək.
Abreş boyun da var orada. Nömrəyiz? Nömrə deyirsən? 055 055 344 344 8204 8204 Sizin o zara qazanmasın. Bunlar sizindir. Bunların qiymətləri nədir bax? Bunlar da 5-dən 6-dan başlayır. 5-dən 6-dan Ağlardır 5-dən 6-dan Hala quşlar bunlar? Potasan Bunlar neçədir bax? Bunlar 3 manat 3 manat Əbəşlər Əbəşlər neçədir? 10 manatdan da Əbəşlərin də bir dənəsi 10 manatdandır İstəyənlər olsa əlaqə saxlasınlar Nömrəni dedik sizlər üçün Kuşlarımız var burada Bu qəhərbəşdir Boncuklarımız istədir Boncuklar hər qiymətə var 15-20 Hər qiymətə var 10 manatdan yuxarı başlayır Nəsə qədər? Yəni 10 manatdan yuxarı başlayır, cütü 50 manata kimi 50 manata kimi Yəni, yenə deyiləm, bir tərif edəm, hamı deyiləm, malın tərif edəm, həmin hər dəfə də bilməm. Buradan nə quş aldığını cavab deyəm, uçmadı heyvanı qaytarsın. Nömrə deyək. Kimi deyirəm, 051 051 771 771 3545 Həqiqli heyvanlar var bulanın içində, yəni. Daha mən başqa anlısına meyitək baxsınlar, qiymət versinlər. Əbrəş boynu var, ağlar var. Ünvan sunu qayıtdı. Ünvan sunu qayıtdı. Rayonlara da göndərmək olur, yol haqqı alırsın. Bazar olsun. Çox sağ ol, bazar. Onlar ön nəsildir. O sayılar idi. Maşallah olsun. Tutulmalardır. Hamısı bir-bir seçilib alınmaq quşlardır. Tutulub hamısı seçilib qalan quşlardır. Göy boyunları çoxsu da maşallah olsun. Cütlər. Çoxsu cütlü. Qiymətlər nədir dedi bunların? 10 manatdan 30 manata. 10 manatdan 30 manata qədər. Nömrə deyirsən satmaq üçün? Verərəm. Ver. 077. 077. 426. 426. 10 hashtag. Ünvan aradı. Sumqayıt. Sumqayıt ünvanda. Hazır olsun. Sağ ol.